Mayın 16-sından etibarən ölkə ərazisində tədris prosesi bərpa ediləcək. Bakı, Abşeron, Sumqayıt, Gəncə və Şəkidə həmin gün dərslər onlayn qaydada keçiriləcək. 17 maydan etibarən isə ölkə üzrə dərslər aprelin 5-də qaldığı yerdən etibarən davam etdiriləcək. Həmin gün 12 mayın dərsləri keçiriləcəkdir. Digər ərazilərdə isə dərslər ənənəvi qaydada məktəblərdə və siniflərdə tədris olunacaq və o məktəblərdə də may ayının 16-sında dərslərdə 12 mayın proqramı keçiriləcək. 17 maydan etibarən isə ölkədə Bakı, Abşeron, Sumqayıt, Gəncə və Şəkidə dərslər hibrid formada, yəni aprel ayının 5-də qaldığı yerdən etibarən davam edəcək. Xüsusən 1-ci, 2-ci, 3-cü və 4-cü sinflər həftədə Bakı şəhərində 3 dəfə, digər yuxarı sinflərdə 2 dəfə məktəblərə gedəcəklər. 17 maydan etibarən tədrisin bərpası zəruridir, çünki bu bir sıra problemləri aradan qaldırmağa imkan verəcək. Birinci, təbii ki, ikinci yarım illik və illik qiymətləndirmənin həyata keçirilməsi məqsədi daşıyır. Yəni, 17 maydan etibarən tədris bərpa ediləndə əsas məqsəd məhz ikinci yarım illik və illik qiymətləndirmənin ənənəvi qaydada məktəblərdə və siniflərdə təşkil edilməsidir. Çünki distant tədris zamanı şagirdlərin müəyyən bir hissəsi qiymətləndirmədə iştirak edə bilmirdi və yaxud da ki, qiymətləndirmə zamanı kənar müdaxilə olurdu. Yəni, onlayn qiymətləndirmədə bəzi hallarda valideynlər, ailə üzvləri uşaqların məktəb daxili qiymətləndirməsində yaxından iştirak edirdilər. Bu da bilin obyektiv və şəffaf qiymətləndirməsinə imkan vermirdi. Amma 17 maydan etibarən tədris 21 gün ərzində bərpa olunandan sonra məhz qiymətləndirmə siniflərdə keçiriləcək. İkinci vacib məqam bilir ki, 2020-ci ilin mart ayından etibarən ölkədə tədris məsafədən təşkil edilir və artıq bir ildən artıq müddət ərzində şagirdlər bir sıra fənlərin, xüsusən texniki və təbiət fənlərinin belə deyək ki, tədrisində, öyrənilməsində əziyyət çəkiblər, müəyyən boşluqlar var. Yəni, müəyyən mövzular var ki, onlar mənimsənilməyibdir və yaxud da zəif mənimsənilib. Məhz bu müddət ərzində həyata keçiriləcək formativ, diaqnostik qiymətləndirmələr, eyni zamanda summativ qiymətləndirmələrdə şagirdlərin zəif bildiyi, zəif mənimsədilən mövzuların daha yaxşı dərindən keçirilməsinə imkan verəcək və hesab edirəm ki, məhz əsas məqsədlərdən biri bu müddət ərzində zəif keçirilən və yaxud da ümumiyyətlə keçirilməyən şagirdlərin öyrənmədiyi texniki avadanlıqları və alətlər olmadığına görə dərslərdə iştirak edəməyən şagirdlərə yaranmış boşluğun aradan qaldırmasına imkan verəcək 17 maydan etibarən tədrisin bərpası. Təhsil eksperti əlavə etdi ki, ənənəvi tədrisin bərpası yeni tədris ilində məktəblilərin dərslərə adaptasiyasına şərait yaradacaq. Tədris ilinin sonuna qədər qısa müddətli də olsa onların ənənəvi üsulla təhsil almaqları sentyabra hazırlıq kimi də qiymətləndirilə bilər.